elə deyirlər ki, adına ev olacaq, olacaq, nə vaxtsa olacaq. Bir dəfə də getdi, elə bir müraciət elədi, güyən buna qaşqın kimi torpaq verdilər. Sonra yenə bələdiyyəmiz qaytardı aldı həmən. Hə, elə belə kət bu kətdən? Hə, hə, həmən bu kətdən. Albəyli kəndinə, bələdiyyə sədri sizə torpaq verdi, sonra dəmizi aldı. İçində tikirdi, yarımçıq qaldı, söhdük daşını götürdük. Niyət əlimiz aldı ki? Pul tapmadıq adımıza ödəməyə, keçirməyə. Həqiqətən torpağın pulunu ödə, rüsumunu ödə. Nədə adımıza keçməli idi, keçirə bilmədik, gücümüz çatmadı, tikdiyimiz. Ağdam rayonunun Sarcallı kəndində məcburi köçkün olan Allahverdiyeva Lamiyə ailəsi ilə birlikdə illərdir kirayədə yaşayır. Məcburi köçkün kimi ev ala bilməyən ailə əvvəlcə kənd bələdiyyəsinin onlara verdiyi torpağı sonra rüsumu səbəbi ilə geri aldığını deyir. Lamiyə xanım kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət ünvanlayıb. Allahverdiyev Lamiyə Qulu qızı, Ağdam rayonunun Albəyli kəndində kirayədə yaşayıram. Özümüz məcburi qaçın köşkünük. Lamiyə xanım, hansı rayonda məcburi köşkünsünüz? Ağdam Sarcalı kəndində. Xanım, ev niyə vermir ki, siz gəlb kətdə yaşayırsınız? Vallahi, nə bilim, elə özü qaçqındır, biz də bu kirayələrdə yaşayırız da, mən də məcburam yaşamam. Yox, niyə ev vermirlər? Vallahi, verilməyib, nə bilim, indiyə qədər verilməyib. Lamiyə xanım, bura cəbhə bölgəsidir, bəs burada kirayə necə çatdırsınız? Vallahi, kirayəni çətinliklə, bilmirik çörəyə çatdıraq, bilmirik yeməyə çatdıraq, bilmirik uşağın məktəbinə heç birisini eləyə bilmirik, heç birisini çatdıra bilmir. Kirayəni də ödəyə bilmirik. Nə qədər kirayə ödürsünüz? 50 manat kirayə ödəyirik. 50 manat kirayə ödəyirik. Anamgül kömək eləyir, hə, anamgül verir. Onun heylə gücü yoxdur. Bəs yoldaşın işləyir mi? İşləyir, fəhlə işləyir, məsələ, 5 manat, 6 ton, hə, gedir, buğda boşaldır, un boşaldır, 5 manat, 3 manat ar. Onu da nə kirayəni verə bilmirik, nə yeməyə çatdıra bilmirik, heç cür. Neçə evladınız var? Bir dənə. Bir dənə. Uşağınızı neçə yaşa? 8 yaşını tamam edir. Məktəbə gedirmi uşağınız? Gedir, çətinliklə gedir. Onu da məktəb paltarın anam gilə alır, bacım gilə alır, çatdıra bilmirik. Aha, bəs yaxşı, müraciət eləmişsiniz mi rayon icra hakimiyyətinə? Qaçqın qomaq ki, evlə bağlı sizə köməkli eləsinə. Vallahi, elə deyirlər ki, adına ev olacaq, olacaq, nə vaxtsa olacaq. Bir dəfə də getdi, elə bir müraciət elədi, güyən buna qaşqın kimi torpaq verdilər. Sonra yenə bələdiyyəmiz qaytardı aldı həmən. Hə, elə belə kət bu kətdən? Hə, hə, həmən bu kətdən. Albəyli kəndinə, bələdiyyə sədri sizə torpaq verdi, sonra dəmizi aldı. İçində tikirdi, yarımçıq qaldı, söhdük daşını götürdük. Niyət əlimiz aldı ki? Pul tapmadıq adımıza ödəməyə, keçirməyə. Həqiqətən torpağın pulunu ödə, rüsumunu ödə. Nədə adımıza keçməli idi, keçirə bilmədik, gücümüz çatmadı, tikdiyimizi söhdük, o da torpağını götürdük. Yəni bir məcburi köçkünə dövlətin verəcəyi, məcburi köçkünə bir verəcəyi rüsumdan mı dövlət ehtiyacıdır ki, onu sizin əlinizdə atlar? Yox, alıldı, geri alıldı yenə. Bəs yaxşı, ünvanı, sosial yardım, plan, digər? Xeyr, heç nə. Heç nəyə gücümüz yetmir, heç nəyə eləyə bilmirik, heç nə. Nə qədər çörək pulu alırsınız? 60 manat arıq. 60 manat çörək pulu ilə dolanırsınız? Aha, düzdür. Əgər onu dolanmaq deməkdirsə? Yox, dolanmaq deyil. 50 manatı kirayə verirsiniz? Bəli, hamı bilir, hamı kətdə görür mənim necə yaşadığımı, nə gün keçirdiyimi. Mən bir uşağı göz yaşımla saxlayıram, ancaq göz yaşlarımla saxlayıram. Mən buradan üzümü tüturam bizim prezidentimizə, Mehriban xanıma xaric edirəm, bizə köməkliyə eləsən, bizə evlə təmin eləsən. Bir dənə bunu istəyirəm ki, mən gələcəyin əskərimi böyüdürəmsə, qoy ürəkli böyüdüm. O uşaq hər gün göz yaşı tükür, hər gün nələrsə istəyəndə mən özüm də pis oram, mən özüm də boynu büküb qalıram. Nə istəyir məsələn uşaq? Hər bir şey istəyir. Kimdirsə uşağında nəsə görəndə gəlir evdə istəyir. Kimis uşağı nəsə yeyəndə gəlir evdə dav eləyir, mən də istəyirəm. Və sizin almağa gücünüz yox? Xeyr, yoxdur, olmur. Qalırıq ağlaya-ağlaya, göz yaşı tökürəm ancaq, heç nə. İş mən geri gəlsə öz yoldaşımda çox üstünə getmirəm, qınamıram. Də qınaya bilmirəm, o niyə inəsin ki? O da çarəsiz vəziyyətdədir, o da ancaq göz yaşları ilə. Mən neyim, mən ancaq hər bir şeyə ehtiyacım var, hər bir şeyə, ərzaka, yeməyə, geyimə, hər bir şeyə mənim uşağımın da, özümün də, hətta yoldaşımın da hər bir şeyə bir ehtiyacımız var.